Rusiyanın Belqorod vilayətinin Ukrayna tərəfindən atəşə tutulması nəticəsində 16 yaşlı qız həlak olub. Bu barədə Belqorod vilayətinin qubernatoru Vyacheslav Gladkov məlumat verib. Qızın atası isə ağır dərəcəli yanıqlar və kəllə-beyin travması ilə xəstəxanaya yerləşdirilib. 2 yaşayış evində yanğın baş verib. Bir təsərrüfat obyekti və 8 avtomobil ziyan çəkib. Rusiyanın havadan müdafiə sistemi vilayət mərkəzi və ətraf rayonların üzərində işə düşsə də, bəzi yerlərdə mərmilərin qarşısını almaq mümkün olmayıb. Martın 16-sından 17-sinə keçən gecə Ukrayna qüvvələri Rusiyanın Krasnodar vilayətinə dron zərbələri endiriblər. Vilayətin əməliyyat qərargahından verilən məlumata görə dronların bir çoxu zərərsizləşdirilib. Lakin Slavyansk neft bazasının ərazisinə düşən partlayıcı yanğına səbəb olub. Rusiyanın TASS agentliyinin məlumatına görə zavod əməkdaşlarını təxliyə etmək mümkün olub. Bir nəfər şəxs isə ürək tutmasından vəfat edib. Ətrafdakı yaşayış məntəqələri üçün təhlükə yaranmayıb. Yanğının söndürülməsinə 83 canlı qüvvə və 25 texniki vasitə cəlb olunub. Moskva Ukraynanın Rusiyada keçirilən 3 günlük prezident seçkilərini pozmaq məqsədi ilə terror fəaliyyətində günahlandırıb. Rusiyanın müdafiə naziri Sergey Şoygu bugün donanma zabitləri ilə keçirdiyi müşavirədə Qaradəniz donanmasının gücləndirilməsini və hər an hücumları dəf etməyə hazır olması üçün müntəzəm təlimlərin keçirilməsini əmr edib. Şoygu donanmanın baş qərargahını ziyarəti zamanı bildirib ki, hava hücumlarına və heyətsiz katerlərin hücumlarına hazır olmaq üçün şəxsi heyətlə gecə-gündüz təlim keçmək lazımdır. Zümrüd Hüseynova, Antiqə Fərəcova, ASTV Xəbər.